Ukrayna'nın bağlı, yani ki hiss olunur ki Rusya zakulis deyirlər, pərdə arxasında olsa da her zaman bu işin içerisinde necə deyirlər, təsir edici qüvvəyə malikdir. Ve her dəfə də bunu, bu məsələni qaldırırıq, deyirik ki, mütləq şəkildə Rusya-Ukrayna müharibəsi arasında bir anlaşma olmalıdır ki, yəni hansı tərəf udur, hansı tərəf uduzur, bir mövqe ortada olmalıdır ki, bu məsələnin də tam olaraq həllinə nail olaq. Yəni görünən odur ki, Rusiya öz məsələlərini həll edib qutarmayana qədər sülh müqaviləsinin bağlanmağından söhbət belə gedə bilmir. Mən nə üçün bu məsələyə gətirdim söhbəti? Çünki prezident deyir ki, çox yaxın zamanda Zəngəzur dəhlizi məsələsi açılmalıdır. Çox yaxın zamanda, dəfələrlə deyir. Bir məqama da toxunum, deməli, qərb ölkələri Ukraynanın əks hücum əməliyyatına dəstəyi genişləndirmək və ölkəyə uzun müddətli yardım göstərmək istəyir. Bunu Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken deyib. Biz iki şeyi etməkdə qərarlıyıq. Hazırda Ukraynaya dəstəyimiz maksimum dərəcədə artırmağa davam edəcəyik ki, o döyüş meydanında uğur qazansın. Bunu təzə... Değil, ama bugünün mevzusu. Yok, ben tanışamam. Yani deyibdi ve bugün de deyibdi. Biz ne için bu meseleni her defa dedikçe deyirik? Çünkü onlar deyirlər, desteği artıracak, artırırlar desteği. Ukrayna'da her hansı bir necə deyirlər, əməliyyat gedir, əməliyyat aparırlar, Rusya hücum edir, Ukrayna hücum edir ve bir müddət keçəndən sonra kısa bir müddət yenə də o belə bir beyanatlarla çıxış edirlər ki, Qərb yenə də müdafiəni gücləndirəcək, müdafiəni artıracaq. Baxmayaraq ki artık Qərb dövlətləri də Amerika Birləşmiş Ştatları da o sərf etdikləri maliyyə baxımından narazıdırlar. Bir yerlərə qədər narazıdırlar. Bunlar istədikləri nəticə hələ də əldə olunmayıb. Amma biz də bilirik ki, məsələn Azərbaycan-Ermənistanda bağlanacaq sülh müqaviləsi hər bir halda Rusiyanın konkret olaraq mövqeyi ortaya qoyulmalıdır. Bu mövqedə hər bir halda öz maraqlarına uyğundur. Siz özünüz bu hissəni ki başladınız, orada konkret bir informasiya gətirdiniz ki, hələ belə görünür ki, bu Rusiya-Ukrayna müharibəsi bitənə oxşamır. Bəli. Bunu Qərb özünün yardımları ilə Ukraynanı məğlub eləməyə imkan verən deyil, belə görünür və bu yardımlar da artır. Rusiyada ən son bu, elə dünən, mən bugünkü düzdü bəyanatlarla tanış deyiləm, amma istər dövlət duması, istər icra hakimiyyəti, istər Xarici İşlər Nazirliyi, hərbi rəhbərlik və s. xətlə Ukrayna qarşısında qəbul olunmaz şərtlər demək qoymaqda davam edir ki, hətta danışıqların başlanması üçün Ukrayna demək nəinki indi işğal altında olan, hətta Nikolayev, Odessa və Xarkov vilayətlərini təhvil verməlidir kimi yar rəsmi, yəni Duma səviyyəsində tələblər səslənir. Belə görünür ki, bu davam edəcək. Deməli, bizim oturub Azərbaycanın bu nə vaxtı bitəcək və neçə il çəkəcək, məlum olmayan bu məsələyə indekslənməyimiz doğru olmaz. Hə, strateji olaraq biz öz siyasətimizi planlaşdırmaqda bunu nəzərə almalıyıq. Amma gözləməli deyirik. Bir daha təkrar edirəm. Şübhəsiz ki, plan qurulanda bu nəzərə alınmalıdır. Və bundan asılı olmayaraq, bax, mən yuxarıdakı fikirlər səsləndirirəm. Bir qədər də bəzilərinə hətta belə diksindirici təsir edə bilər ki, əgər ermənilər xoşla, dinc yolla açmaq istəmirsə, Zəngəzur dəhlizinin açılmasının hərbi yolu var. Bir. İkincisi, bu separatçı rejime uzun müddət burada dözmək ehtiyac yoxdur. Yəni Rusiya üçün məramlıları öz funksiyalarını yerinə yetirmirsə, o halda onların buradan vaxtından əvvəl də çıxıb getməsi məsələsini gündəmə və müzakirəyə getirmək mümkündür. Bizim hal-hazırda mən baxdım, yenə də birində gərginlik yaşanır. İstər sərhəddə, istər bu terrorçuların, qeyri-qanun silahlı dəstələrinin, qruplarının olduğu ərazilərdə. Məncə, demək, orada Rusiya sülh məramlarının olub-olmamasından asılı olmayaraq, demək, antiterror əməliyyatı, tipli əməliyyatları həyata keçirmək lazımdır. Adını məsələn Rusiyaya qoyur-qoymamışdıq, xüsusi hərbi əməliyyat və s. Çünki diqqətlə baxdıqda Rusiya sülh məramlarının bizim və oradakı terrorçu, qeyri-qanuni qruplaşmalar arasında ayrıcı qüvvə olmaq mandatı yoxdur. O bəyannamədə də yoxdur, başqa bir sənəd də yoxdur. Faktik olaraq, məsələn, biz bunu hətta lab asıqsası əyanı da gördük. Bu bizim ekologların demək, aksiyası formasındakı aksiyata keçirilirdi bu Şuşa yolunda. O vaxtda ermənilər çox ciddi bir şəkildə bu sülməramların üzərinə yerimişdilər ki, nə üçün zorla dağıdılmır o aksiya. Onlar dedik ki, bizim silah işlətmək
mandatımız səlahiyyətimiz yoxdur. Yalnız özümüzün təhlükə yarandıqda həyatımız üçün. Məncə Azərbaycan tərəfi Rusiya sülh məramlarının indi müvəqqəti, qanunu, qeyri-qanunu, zorən və ya könüllü olaraq orada yerləşməsindən asılı olaraq onların həyat üçün təhlükə yaratmadan mən yenə əməliyyatları həyata keçirməlidir. Məsələn, bu Vardanyanı orada həbs eləmək olar, Aratunyanı həbs eləmək olar. Rusiya sülh məramlarının onları qorumaq mandatı yoxdur. Və hər hansı bir şəkildə hətta Azərbaycan tərəfinin öz ərazisində xüsusən həyata keçirəcəyi bu tipli aksiyalara mani olmaq hüququ da yoxdur. İndi deyilə bilər əlbəttə ki, reallıqlar var, çox böyük, ciddi bir sazındalar ola bilər. Mən istisna eləmirəm, indi bunları ölçmək, biçmək, bu fəsadları, necə deyərlər, azaltmaq zərərləri, fəsadları aradan qaldırmaq artıq səlahiyyətli orqanların işidir. Azərbaycanda dövlət orqanlarının, hərbi orqanlarının, təşviyyat orqanlarının, təhlükəsizlik orqanlarının, parlamentin işidir. Və xalqın da tələbi onlardan bundan ibarətdir. Necə, nə cür, nə zaman, nə vaxt məsələsi doğrudur. Orqanlar hər zaman bu sonsuza bilməz bir ağlabatan müddət olmalıdır. Mən məsələn hesab edirəm ki, əgər bir halda ki, deyilir ki, məsələn, biz çox tez bir zamanda həll eləməliyik bu Zəngəzur məsələsinin açılmasını. Prezident İlham Əliyev bu gün eləmi səsləndirir belə fikri. Bəli, bu məsələlərin hamısına aiddir. Bu məsələlərin hamısı çox tez bir zamanda həll olunmalıdır. O cümlədən Xankəndində Azərbaycan bayrağının qaldırılması və bizim suverenliyin bütün ərazimizdə tam şəkildə bərpa olunması. O zaman tutaq ki, tez bir zamanda Zəngəzur dəhlizinin açılması ilə bağlı söhbətlər getdi. Amma burada biz bu yaxınlarda belə bir informasiya aldıq ki, yenə də ora nəzarət Rusiyaya məxsus şirkətlər tərəfindən həyata keçiriləcək. Maraqlıdır, yenə də Rusiyanın adı çəkilir. Bu Ermənistan ərazisidir və orada 9-cu o bəxti mən xatırlatdım. Orada konkret olaraq bu Azərbaycan və Naxçıvan arasındakı kommunikasiyaların təhlükəsizliyinin təminatına Rusiya demək ki, o federal təhlükəsizlik xidməti nəzarət olmasının müddəası var. Bu Ermənistan tərəfinin problemidir. Bu müəyyən bir dövrdə ola bilər prinsip etibarilə. Xüsusən söhbət təzə dəmir yolundan getmir ki, söhbət həm də quru yolundan gedir, avtomobillərin hərəkətindən gedir və s. Ermənistan bu təhlükəsizliyə təminat verə bilmirsə ki, belə görünür ki, təminat verə bilmir. Rusiya olsun, ya hansısa bir başqa dövlət olsun, ya Azərbaycanın özünü dəvət edə bilər, ya Türkiyə məncə ora təminat verə bilər. Yəni, sadəcə mən məsələnin bu tərəfinə, təfərrüatına diqqət yetirmək baxımından bunu deyirəm. Yəni, Rusiya tərəfi, əgər Ermənistan tərəfi deyirsə ki, razı olubsa ki, ora Rusiya nəzarət eləsin, mən o məsələdə Ermənistanın süverenliyinin tanınması tərəfdarıyam. Amma əlbəttə ki, gələcəkdə şübhəsiz ki, demək, bunun stabil bir şəkildə həmin kommunikasiya xəttinin təmin olunması və oradan keçib gələn Azərbaycan vətəndaşlarının istər Naxçıvana, istər Naxçıvandan Azərbaycana və digər başqa üçüncü dövlətlərin vətəndaşlarının da və onların əmlaklarının da təhlükəsizliyi məsələsi ciddi müqavilə bazasına malik olmalıdır və təmin olunmalıdır. Bu, aydın məsələdir. Demək, o baxımdan yuxarıda qeyd elədim ki, bəzən hətta bizdə də belə fikirlər səslənir ki, ruslar eləməsin Ermənistanda. Bu, Ermənistanın suverenliyi məsələsidir. Bu, onların işidir. Yəni, məncə, mənim... Amma biraz bayaqlarda dediniz ki, real yanaşaq məsələlərə, real yanaşaq. Yəni, Rusiyanın əgər orada, bu günləri tutaq ki, Rusiyanın sülh məramlılar adı altında əgər hərbi hissələri varsa Azərbaycan ərazilərində və orada dəfələrlə Müdafiə Nazirliyinin açıqlamalarını eşidirik. Təxribatlar da törədilir, atışmalar da olur və kəsilmir, ardı arası kəsilmir. Və kim sabah, məsələn, qarantiya verə bilər ki, Rusiya yenə də ora yerləşsin, hər hansı bir təxribat törədilsin, Zəngəzur dəhlizini müdafiə... Yox, o Ermənistan ərazisində Rusiyanın onsuz da yerləşdi, onların hərbi bazası var. Yol və indi də hətta Azərbaycan-Ermənistan sərhəddində nəzarətə götürürlər o. Nəinki o İran, çünki 97-ci il müqaviləsinə görə, ondan əvvəlki müqavilələrə görə, onsuz, siz bilirsinizmi, ümumiyyətlə, bütün xarici sərhədləri Rusiya tərəfindən qorunur. Hətta Zvartnots hava limanının özünə daxil olanda, hətta erməni vətəndaşlarının birinci qarşılayan Rusiya sərhədçiləridir. Yəni, bu vəziyyət belədir orada. Ermənistan yarı əslində müstəqil bir vəziyyətdədir və indinin özündə də bir neçə istiqamətdə, Zəngəzur istiqamətində, Azərbaycan və Ermənistan sərhədində
Birincisi zastava tikilib veya tikilməkdə devam edir. Rusya söhbət tərəslərinin zastavasından gelir. Bir daha təkrar edirəm. Bu artıq xeyli dərəcədə mənim bu mövqeyimdir. Bu Ermənistanın işidir. Bizim ərazimizdə, mən qayıdıram o sülh məramlı məsələsinə. Bizim vəzifəmiz bu sülh məramlıları 2025-dən də tez mümkün olsa bizim ərazidən çıxartmaqdır. Xüsusən ona görə ki, prinsip etibarilə onlar bizim oradan dərgin salınmış, qaçqın salınmış, insanlarımızın qayıtmasının təmin olunması üçün heç bir iş görmürlər. Azərbaycanın suverenliyinin ermənilərlə əgər toqquşmasız oradakı terrorçu qüvvələrlə demək, baş verməsi üçün belə barmaqlarını barmaqlarının üstünə qoymurlar. Əksinə orada silah daşıyırlar o demək, qeyri-qanun silahlı dəstələrə, təlim keçirlər onların əhalisinə, güya hətta yeni yetmələri cəlb eləməklə və s. Məncə belə olan halda bu sülməramlı adlanan işğalçı qoşun bizim ərazimizdən ən tez bir zamanda, o deyil daha yuxarıdakı, ən yaxın bir vaxtda çıxarılmalıdır. Bu günləri deməli Erdoğan həm də o